Sən Rəvan Sabiroğlu, buyur əzim. Həftəmizi nə edir Rəvan? Lideri. Artıq neçə həftədir liderliyini qoruyub saxlayan Rəvan Sabiroğlu. Buyur Rəvan, səndən gözəl ifa. Təşəkkür, təşəkkür. Çox gözəl ifa idi, çox gözəl idi. İndi isə həftəmizin lideri Rahib Tağıyev. Rahib Tağıyev. Nədir bu ifası? Kim? Sabiroğlu Rəvan. O yaraşıqdı layihədə. Maşallah, çox yaraşıqdı, nurlu. Yaraşıq. Həm nurlu uşaqdır, həm də çox ədəbli bir tərbiyəli bir uşaqdır. Bəli, bu sənətkar olacaq. Artıq ayağın qoyub o sənət dünyasına. Bəli. Bəli, ayağın qoyub sənət dünyasına. Sabir müəllim, ustadına bərəkanla deyirəm, afərin deyirəm ki, Namiq Fərhadoğlunun şagirdidir. Sabiroğlu, çox sağ ol,
Çox dəyərli sənətkar olacaqsan inşallah. Aşıq ədalətə oxşayacaqsan inşallah. İnşallah, inşallah. Aşıq Fərhada oxşayacaqsan inşallah. İnşallah. İsfəndiyara oxşayacaqsan inşallah. Bəli, bəli. Öpürəm. Bəl. Elə Aşıq Fərhad yazır sizə. Salamlayır sizi və Gədəbəyimizdə bir Yaqub doktor var, diş həkimidir. Diş, yəni nə deyirlər ona? Diş həkimi, diş həkimi. Stomatoloq. Stomatoloq, belə deyək. Rus sözü deyil, stomatoloq sözü. Yoxsa? Yox. Belə diş həkimi də elə mən qəssasın adı stomatoloq. Bəli, düz demisən. Salamlayır Yaqub doktor. Bizim Yaqub doktor bir 5 manat 10 manat göndərəcəm bu. Rəvan balamızsın. Gələbəyimizdən sağ bax. Çox təbrik edirəm. Çox minnətdaram həm müəllimə və həm Namiq müəllimə ki, səni belə istedadları tapıb xalqımıza təqdim eləyir. Çox təmiz barmağın var, sazın kökdədir, sazın səsi də, sonra aparaturanın işləməsi də, özün də ciddi adamsan. Və belə də davam elə, təbrik edirəm. Həm də ifası ilə özü yaxşayır, ürəyin verir ora, bəli, o da böyük şərtdir. Bəzən o konki sürənləri, Namiq müəllim, yarım dəqiqə o buz üstə sürürləri, onların o texniki cəhəti ilə onların artistliyi də. Görürsən, artistliyin, onun xalları ona üstün gələndə onu birinci yerə çıxardılar. Yəni, nə qədər özün gözəl çalsın, özün yanmasın, sənə baxanları yandıramayasın. Sən gələk içəridə o yanmağı hiss eləyəsən və hiss elətdirəsən ki, tamaşaçıya da ləzzət eləyir. Uğurlar. Təşəkkür.